Qubanın Əliqulu Nərmanov küçəsində Azərbaycan və Türkiyə qardaşlığını ifadə edən parkın tikintisi davam etdirilir. Yerli mütəxəssislərlə yanaşı Türkiyəli ekspertlərin də cəlb olunduğu layihədə hər iki ölkənin dövlət rəmizlərinin əksi nəzərdə tutulub. Müasir memarlıq üslubunda yaradılan parkın ərazisi layihəyə əsasən 1500 kvadrat metrə əhatə edəcək. İki ulduz aypara, biri Azərbaycan Aypara 8 düşəli və biri də Türkiyənin Aypara ay ulduzudur. Burada Azərbaycan-Türkiyə qardaşlığının bir simvolu olaraq iki əlin necə deyim, birləşməsi ilə bir heykəl planlaşdırılır, qoyulacaq. Parkın ərazisində hər iki ölkənin dövlət başçılarına məxsus kəlamların əks olunduğu lövhələr yaradılacaq. Mərkəzi hissədə isə 4 metr hündürlüyündə həmrəyliyi ifadə edən abidə ucaldılacaq. Parkın yerləşdiyi ərazi də prospektin üstündədir. Yəni bütün turistlər buradan hərəkət edir, bu istiqamətdən keçirlər. Buranı da ona görə seçilib ki, gələn xarici qonaqlar da gəlib burada bu parkı görsünlər və məqsəd də budur ki, Türkiyə-Azərbaycan dostluğunu bir daha bütün dünyaya çatdırmaq. Azərbaycan-Türkiyə qardaşlığını simvolizə edən parkın açılışı ümummilli lider Heydər Əliyevin doğum gününə planlaşdırılıb. Zaur Poladov, Elmar Nəbiyev, Quba.